bu mübarizəni aparım. Mənim başqa bir mübarizəm yoxdur. Mən həmişə dövlət məmuru olmuşam. Öz xalqıma, dövlətimə, sədaqətlə xidmət eləmişəm. Bu günlərdə mənim üçün dövlətim də, hökumətim də, prezidentim də, xalqım da mənim üçün dəyərlidir. Buna əsas mənim bugünkü hərəkətimin əsas mahiyyəti odur ki, bu işdə mən nə şahid oldum? Şahid oldum ki, Xətai icra hakimiyyəti və onun ətrafında yerləşən himayədərləri, cənab prezident, sizə qarşı ümumiyyətlə sayğısızlıq nümayiş etdirirlər. Mən sizə səmimi bir söz çatdırıram ki, sizin dostlarınız da sizin ətrafınızdadır, düşmanlarınız da sizin ətrafınızdadır. Dostlarınız sizi ucaldır, hörmət qazandırır, xalqın hörmətini qazandırır, dünyada hörmət qazandırır, bütün cəmiyyətlərdə hörmət qazandırır. Ətrafınızdakı bir neçə adam isə sizi hörmətdən salmağa çalışır. Bu hörmətdən salma nədir? Əgər bunlar sizin dostlarınızsa, xalqı sizə qarşı qaldırmamalıdırlar. Siz ən mübarək ulu öndərimiz Allah rəhmət eləsin və Ağşəhər layihəsinin birinci, deməli, o həyata keçirmək üçün bu ideyanı o verdi. Sağ olun, var olun, siz isə bu ideyanı həyata keçirdiniz. Bu çox gözəl və müqəddəs bir hərəkətdir. Siz bunu elədiniz. Siz bununla da tarixə öz adınızı yazdınız. Ancaq bu hərəkətə, bu müqəddəs hərəkətə, gözəlliyə ləkə salan Xətai icra hakimiyyəti və onun ətrafındakı adamlar sizin bu hərəkətinizə, gözəl münasibətinizə, xalqa olan münasibətinizə, dövlətə olan münasibətinizə qara ləkələr yaxırlar. Bunu mən faktlarla, sübutlarla göstərmək üçün başlamalıyam. Çünki çox adamda başqa fikirlər yaranır. İcazənizlə hörmətli xanımlar və bəylər. Mən deməli, indiki Ağşəhər, keçmiş Qaraşəhərdə evim var idi. 2 evim olub orada. Bu evi də mən qanuni yolla əldə eləmişəm. Hansı yolla? Deməli, 2002-ci ildə, 2000-ci ildə, 22.09.2000-ci ildə Xətai icra hakimiyyətinin 291 sayılı sərəncamı ilə torpaq əldə eləmişəm, torpaq ayırım mənə və orada qanuni surətdə ev tikmişəm. Evi tikəndən sonra 2005-ci ildə həmin evə çıxarış, qeydiyyatdan keçirmişəm və çıxarış almışam. Deməli, 2017-ci ildə Xətai icra hakimiyyəti məni öz evimdən məhrum eləmək üçün niyə görə? Çünki 2017-ci ildə Xətai icra hakimiyyəti gəldi ki, evindən çıxmalısan. Mən də dedim, niyə görə çıxmalıyım? Dedi, Ağşəhər salınır burada. Dedim, Ağşəhər salınır, çox gözəl. Ağşəhər salınır, bu dövlət ictimai əhəmiyyətli bir işdir. Dövlət proqramı da icra olunub. Dövlət proqramının icra olunubsa, sən də mənim burada evini təmin eləməlisən. Bu mənim konstitusiyon hüququmdur. Mənim deməli 8 ailə üzüm var. 8 ailə üzümü sən küçüyə ata bilməzsən. Ondan sonra onlar məni bir adam tapdılar. Onun vasitəsilə məhkəməyə verib məni həmin evdə yaşama hüququna məhrum eləmək üçün Xətai rayon məhkəməsinə müraciət elədilər. Xətai rayon İcra hakimiyyəti müraciət elədi. Xeyr, kənar bir şəxs. Kənar şəxs. Onların öyrətməsi ilə. Xətai icra hakimiyyətinin başçısının öyrətməsi ilə. 30 iyun 2017-ci ildə demək, hakimlər bilirlər, hüquqşünaslar da 4898-17 nömrəli sayılı qərardadla həmin adamın, qətnamə ilə həmin adamın iddiası rədd edildi. Məhkəmə onu rədd elədi. Bəli, məhkəmə rədd elədi ki, mənim güyəli mülkiyyət hüququndan azad edilsinlər. Sonra Xətai icra hakimiyyəti mənə dedi ki, sənin torpağın yoxdur, səni buradan torpağın üstündəki evi sökəcək, dağılır. Mən bundan, bu məqsədlə deməli, bir sayılı Bakı ərazi idarəsinə müraciət elədim ki, mənim torpağımı da özəlləşdirsinlər. Yəni, mənim xüsusi mülkiyyətimə versinlər.
Xətai rayon icra hakimiyyəti burada işə qarışdı, o da məktubu. Yazdı ki, burada Ağ şəhər icra olunur, ona görə də bunu edə bilməzsən. Bir sayılı, deməli, Bakı ərazi idarəsi mənim xahişimi rədd elədi. İcra hakimiyyətinin məktubu əsasında. Bəli. Mən məhkəməyə müraciət elədim. Bakı bir sayılı ərazi idarəsinin məhkəməyə verdim ki, mənim hüquqlarım bərpa olunsun. Həm də ki, o evin Xətai rayon icra hakimiyyətinin öyrətdiyi şəxsin mənə qarşı qaldırdığı iddianın bir səbəbi də ondan ibarətdir ki, mənim evimlə onun evinin ünvanı eyni idi. Məndə də 23/25 idi, Turşu küçəsi. 23-25 idi, onda da. Mən də məhkəmədə məsələ qaldırdım ki, xahiş edirəm, torpağı mənim mülkiyyətimə verilsin və evin ünvanı da dəyişilsin. Hakimlər, məhkəmə prosesi gedib, ali məhkəməyə qədər çatdı. Ali məhkəmədə mənim xeyrimə, daha doğrusu qanunun aliliyi xeyrinə qərar verdilər. Qərar verdilər ki, torpaq özəlləşsin, torpağa çıxarış verilsin. Deməli, bir sayılı Bakı ərazi idarəsi bu qərarı, ali məhkəmənin qərarını icra etməkdən yayındı. Və məhkəmənin tələbi ilə, qanuni tələbi ilə və tələbi ilə deməli həmin qərar icra olundu. Mən 2019-cu ildə, 15 mart 2009-cu ildə həmin evin ayrıdan çıxarış aldım. Evin yerləşdiyi torpağa, yəni Xətai rayon icra hakimiyyətinin sərəncamı ilə ayrılan torpağa mülkiyyət hüququ əldə etdim və ünvan dəyişildi. Həmin çıxarışda bu. Çıxarışı əldə elədiniz. Çıxarışı əldə etdim. Yəni, tamamilə mən mülkiyyət hüququnu əldə etdim. Düzdür, mülkiyyət başqa bir şeydir. Ancaq bizim daxili qanunvericiliyə uyğun olaraq mən mülkiyyət hüququnu əldə etdim. Hal-hazırda da bu mənim deməli Xətai rayon Turşu küçəsi 23V-də olan ünvanda yerləşən mülkünün sənədləri. Sizə deyim. Torpağın sənədləri. Torpağın yox, bütün mülkün sənədləri. Evin və torpağın sənədi. İkinci ev. İkinci evdə mən etibarnamə ilə bu evi əldə etmişdim. İndi etibarnamə ilə çox adam çox söz deyə bilər. Hər halda kimsə mənə etibarnamə ilə öz mülkümü verirsə və də mən onun üstündə tikinti aparıramsa, quruculuq işləri aparıramsa, hər halda onun mülkiyyəti olsa da mənim o öz mülkiyyətim mənə həvalə edib. Mən onun mülkiyyətini qoruma hüququna malikəm. Və onun üstündə iş aparmışam, mən də mülkiyyətə payçıyam. Və bu da həmin ikinci evin, görürsünüz, sərəncamı, onun cizgisi, bu onun evin layihəsi, evin layihəsi, ikinci evdən söhbət edirəm. Bu da etibarnamə. Buyurun. Demək, bu mülkiyyətdə aydın. Mənə elə gəlir ki, fikrimi çatdıra bildim, hamiyəm. Xətai rayon icra hakimiyyəti 2017-ci ilin sentyabr ayında mən evdə olmayanda deməli, gəlib, mən İrana getmişdim. Yoldaşım xəstə idi, onu aparmışdım ora. Burada həkimlər qəbul eləmədi, ona görə apardım ora. Oraya gedəndə Xətai rayon icra hakimiyyətinin işçiləri 2017-ci ildə bu etibarnamə ilə mənim olan evi, etibarnamə mənə verilən evi, mənə həvalə olunan evi Xətai rayon icra hakimiyyəti əşyaları qarışıq söküb dağıtmışdı. Mən gələndən sonra mənə dedilər ki, doktor, narahat olma, sən bizim özümüzkisən, ikinci evi sökəndə onda pulunu verərik.
Sonradan isə bunlar işi uzatdılar. Mən müraciət elədim polisə. Polis mənə məsləhət gördü ki, mən Xətai rayon icra hakimiyyətinə müraciət edeyim. Mən Xətai rayon icra hakimiyyətinə müraciət elədim. Onlar dedilər ki, sənin evin sökülməyi bordadır. 2017-ci ildə sökülən evdə. Hə, o siz İranda olanda etibarnamə ilə əldə etdiyim. Bəli. Müraciət elədim məhkəməyə. Məhkəmə işində. Deməli, inzibati məhkəmədə Xətai rayon icra hakimiyyəti məhkəməyə ünvanladığı məktubda göstərir ki, o 2017-ci ildə sökdüyü evin ünvanı 20/25-dir. Məhkəməyə müraciət elədi ki, Xətai rayon icra ki, biz o evə pul vermişik. Pul vermişik. Bu da məhkəmə. Bakı İnzibati Məhkəməsi də deməli həmin məsələni təsdiq etdi ki, həmin evə 2017-ci ildə sökülən evə pul verilib. Doğrudan da 2017-ci sökülən evə bu pul verilib. Mən bu bankdan pulu götürəndə ancaq bu pulu mənim o evimi söküblər. İndi hamı bilir ki, mülkiyyətin özgəninkiləşdirilməsi hüquqi prosedur qaydası ilə icra olunmalıdır. Kimsə, kiminsə evin dağıdıb, söküb, uçurdub, ona pul vermir. Onlar banka pul köçürdülər mənim təzyiqimlə. Nəyə pul köçürdülər, özləri də bilmirlər. Hara nə üçün? Çünki əllərində nə alqı-satqı var, nə mənim bir icazam var, nə məhkəmə qərarı var. Heç nə olmadan evi sökmüşdülər. Bu pulu da mənə verirdilər. Bu pulu da mənə vermədi, onların xüsusi bir tələsi var idi. Mən də ona görə bankda məcburam bura yazdırdım ki, bu pul mənə niyə verilir? Burada yazdırdım ki, Ağşəhər köçürmə ilə əlaqədar. Bu məsələ bitdi. Bununla da məsələni bitirdik ki, ev yox. Birinci evimi sökübsən, torpağıma da pul verməyibsən. 1500-dən də Ağşəhərdə ev yoxdur. Bununla razılaşdım onlarla. Bunu bitirdik. Mən razıyam onlarla. Bunlar razı deyirlərsə, məsələni başqa cür qaldırarlar. Xətai rayon icra hakimiyyəti mənim ikinci evimi 2021-ci ilin, yəni Xətai rayonu Turşu küçəsi 23V, yəni məhkəmənin, ali məhkəmənin qərarı ilə əsasında deməli, çıxarış aldığım 23V ünvanında yerləşən mülküm 2021-ci ilin fevral ayının ikisində Xətai rayon icra hakimiyyətinin başçısından başqa bütün işçiləri və ümumiyyətlə onun strukturunda olan bütün işçilər hamısı ora gəlmişdilər. Elə bir müharibə idi. Təxminən 50-yə qədər də Xətai rayon polis idarəsinin polisləri gəlmişdilər. Onlar vurdular, evi uçurtdular. 21-ci ildə. Bəli. Mənlə razılaşma olmayıb, məhkəmə qərarı olmayıb, pis bir şey olmayıb. Faktiki sübut olub? Nə? Sökülmə faktı var sizdə? Sökülmə nədir? Kimsə çəkib, video çəkilişini o söküntülərin hamısını orada video çəkmişdilər. İndi maşallah bu günləri hamının əlində telefon, texnologiyanın hansı səviyyəsidir ki, hamısını çəkdilər onlar. Polislər kim çəkmişdi, hətta qonşulardan, pəncərədən kim çəkmişdisə, onların əlindən telefonu aldılar, hamısını sildilər. Hamısını sildilər, mən də telefonumu cibimdən çıxartmışdılar. Sonra gördüm telefonum yoxdur, sonra mənə polislər zəng elədilər ki, sənin telefonun buradadır, getdim gördüm sınıb. İçindəki şeylərin hamısı silinib. Deməli, evdə fevral ayının ikisində evdə 2 uşaq var idi. Ana ata çıxmışdı. Xəbərdarlıq olunub sizə söküləcək, öncədən? Yox, xəbərdarlıq, heç bir xəbərdarlıq yox idi. Mən onlara həmişə bu sözü deyirdim, sözdə sökəcəklər. Amma dövlətin qanunları var. Dövlətin qanunu var. Sən mənə rəsmi surətdə xəbərdarlıq elə.
Mən razı deyirəmsə, sənin ixtiyarın yoxdur mənim xüsusi mülkiyyətimə müdaxilə edirsən. Ver məhkəməyə, sonra da gəl sök. Mənim uşaqların yaşı Uşaqların yaşı birinin 3 yaşı vardı, birində 5 yaşı vardı, qız uşağı ikisi. valideynsiz evdə oldular yəni. Valideyn çıxandan sonra bayrağa. Ana çıxıb bayrağa, ana çıxmışdı bayrağa. Bizim də xəbərimiz oldu, ara qarşı məsələ. Bir də qışqırdılar ki, ana qışqırdı ki, uşaqlar, bunlar da traktörlə vurub sındırırlar. Deməli, ana qışqırandan sonra bunlar dayandı. Cəmaət, qonşular yığışdılar, Xətai İcra Hakimiyyətini və polisləri qovladılar orada. Hamı çıxdı, getdi. Uşaqlar da giriblər orada şkafın içinə. Yaxşı ki, xoşbəxtlikdən onlara heç nə olmamışdı. Bundan sonra məsul qurumlar sakinlərin kirayədə qalmasına cavabdehləri özlərinə götürübmü? Kirayədə qalmaqlarına görə cavabdehləri özlərinə götürübmü? Xanım, bunlar kirayəzada heç nə eləmirlər. Sadəcə olaraq bu adamlar Xətai İcra Hakimiyyəti, mən sizin danışacağım onu. Bunun söhbəti ondan danışayım, sizin sualınıza cavab verəcəyim. Sonra mən məhkəməyə müraciət elədim, polisə müraciət elədim ayrıdan. Bu sökülməmişdən də qabaq mən polisə zəng eləmişdim. Xətai Polis İdarəsinin rəisinə şəxsən məktub təqdim elədim. Xahiş edirəm, mənim mülkiyyətimi qorun. Bu sözü gedən ünvanın rəsmi çıxarışı varmı? Bəli, baxın var. Torpağında? Torpağında var. Sahib bəy, Bakı şəhər icra hakimiyyətinin qərarı var. Vətəndaş razılığı verməsə, Budur, göstərdim sizə. İxtiyar yoxdur onun sökülməyə. Siz tamamilə doğru deyirsiniz. Mən sizə indi fikrinə aydınlıq gətirəcəyim. Sonra mən ayrıdan məhkəməyə müraciət elədim, 2 evə müraciət elədim ki, müvəqqəti xarakterli təmin tədbir işi görsün. Məhkəmə ümumiyyətlə məsələyə baxmadı. Mənim fikrimə, qərarıma görə, əminliyimə görə, bunlar məhkəmənin gedib danışdılar. Mənim bir fikrim var ki, ümumiyyətlə inzibati məhkəmələr, inzibati kollegiyalar, inzibati orqanların qanunsuz əməllərinə qanun don girməkdən başqa heç nə kar deyirlər. Bu mənim artıq praktikamda mənim əldə etdiyim qərarımdır. Bu mənim qərarımdır. Mən belə də gördüm. O vaxtdan da bu vaxta qədər biz məhkəmə çəkişməsindəyik. İndi mən sizə məsələnin başqa hüquqi tərəfini deyim. Hamı deyəcək ki, Ağşəhərdir, Ağşəhər layihəsidir, filandır, sən buna qarşı niyə çıxırsan? Mən heç vaxt ona qarşı çıxmıram. Mən sizin bir şeyi xatırladım. Deməli, Azərbaycan Respublikasının ekoloji vəziyyətinin yaxşılaşdırılmasına dair 2006-2010-cu illər üçün, 2006-2010-cu illər üçün kompleks tədbirlər planının təsdiq edilməsi haqqında bu planı Azərbaycan Respublikasının prezidenti öz sərəncamı ilə, deməli, 28 sentyabr 2006-cı il 1697 sayılı sərəncamı ilə təsdiq etdi. Gözəl də iş gördü. Və bunun icrasını tapşırdı Nazirlər Kabinetinə və nəzarət tapşırdı. Bu yer söküntüsünə görə kompensasiya verirlər sizə. Hansı axırıncı? Xeyr. Verilməmə səbəbi nədir? Verilməmək səbəbi ondan ibarətdir ki, bunlar mən birinci evimə 2 senədə pul verdilər, ha. Deyir ki, sənə ikisinə də bir yerdə pul vermiş. Səbəb ona. Ya bu pulu onun ikisinə vermişsiniz, ha? Bəli. Məbləğ olaraq nə qədər? 270. Ona lazım deyir, şey Bu deyir. iki ev yan bayandır, yoxsa ayrı-ayrı məsafələr? Biraz məsafələr, 50 metr məsafələri var. 50 metr məsafələr. Hə. Bu sərəncamın icrası üçün çox xahiş edirəm. Bu əsas işin mahiyyəti buradadır. Bakı şəhər icra hakimiyyəti 11 iyun 2007-ci ildə 262 nömrəli sərəncam imzaladı. Bu sərəncamın 1.2-ci bəndində göstərilir. Ərazidə yerləşən, ərazi hansı ərazidir? Deməli, Ağşəhərin yerləşdiyi ərazidir.
yerləşən yaşayış və qeyri-yaşayış tikililərinin sökülməsi, vəsaitin ödənilməsi və sakinlərin köçürülməsi müvafiq qanunvericiliyə əsasən ADEQ Azərbaycan İnkişaf Şirkətinə tərəfindən həll edilsin. Bu sərəncam əsasən deyilir. Bu sənədə əsasən ona tapşırıldı. 2007-ci ildə. Deməli, bu sərəncamın da icra müddəti prezidentin Ağşəhərdə təməl qoyma mərasiminə qədər idi. Yəni, ekoloji vəziyyətin yaxşılaşmasına dair kompleks tədbirlər planı icrasına aid idi bu iş. Bax, bu iş. Yəni, əhali oradan köçürülməli idi. İnventarizasiya aparılmalı idi orada. Yəni, kimin nə qədər torpağı var, kimin nə qədər əmlakı var, ağacı var, nəyi var, hamısı, torpaq sahəsi, hamısı ölçülüb, biçilməli idi. Bundan sonra əhali oradan köçürülməli idi. Köçürülməli idi. Əhali də oradan sürgün edilməməli idi. Müvəqqəti olaraq köçürülməlidir. Dövlət planı icra olunması üçün. Və 2008-ci ildə əhali oradan köçürüldü. Torpaq təmizləndi. 2011-ci ildə də hörmətli prezidentimiz öz xanımı ilə birlikdə Ağşəhərin təməl qoyma mərasimini keçirdi. 2013-cü ildə, 10-06-2013-cü ildə 225 nömrəli sərəncamla, bax, bu sərəncam. Görürsünüz, bu sərəncam. Sərəncamla, deməli, Bakı şəhər icra hakimiyyəti həmin ərazidə, bax, eyni ilə burada yazılıb. Həmin ərazi burada yazılıb. 262 nömrəli sərəncamda göstərilən ərazidə burada yazır. Deməli, həmin ərazidə olan yaşayış və qeyri-yaşayış sahələrinə görə daşınmaz əmlak sahiblərinə müəyyən edilmiş qaydada kompensasiya ödənilməklə köçürmə işlərinin həyata keçirilməsi təmin edilsin. Özdə kimə tapşırılsın? Xətai icra hakimiyyətinə tapşırılsın. Razım Məmməd. Burada bir nüansa xahiş edən fikir verin. Xətai icra hakimiyyəti yazım mötərizədə Razim Məmmədov. Yəni Xətai icra hakimiyyəti Razim Məmmədovdur. İcra hakimiyyətinin ikinci işçisi də 2017-ci ildə göstərir ki, oradakı əhalinin köçürülməsi, hər hansı bir işlərin görülməsi ADEQ Azərbaycan İnkişaf Şirkətinə tapşırılır. Maliyyə Nazirliyi. Cənab Samir Şərifovun biz prezidentin köməkçisinin qəbulunda olduq. Prezidentin köməkçisinin qəbulunda olduq. Deməli, o Samir Şərifova, cənab nazirə, Maliyyə Nazirliyinə xahiş elədi ki, bizi qəbul eləsin. Biz oraya gedəndə, orada bizə bir məktub verdilər. Göründüyü kimi, yuxarıda göstərilən ərazidə əhalinin köçürülməsi dövlət vəsaiti hesabına deyil, investorların tərəfindən onların vəsaiti hesabına həyata keçirilmişdir. Belə olan halda isə dövlətin, o cümlədən Maliyyə Nazirliyinin bu işlərə müdaxilə etməsi mümkünsüzdür. Və burada açıqca yazır ki, Xətai icra hakimiyyətinin vəzifəli şəxsləri vətəndaşlara düzgün məlumat vermir, vətəndaşları dövlət əleyhinə qoyur. Bu da rəsmi qurumun... Bu da. Deməli, dövlətin pul verən qurumu, burada yazır ki, investorların hesabına olmaz. Bax, görürsünüz buradadır. Bax, görürsünüz buradadır. Biz orada investorların hesabına köçürülməliyik. Xətai icra hakimiyyəti kimdir ki, biz oradan köçürdür? Və Xətai icra hakimiyyətinin Xətai icra hakimiyyətinin vətəndaşları verdiyi pul hardandır? Hardan? Maliyyə Naziri deyir ki, mən ora nə adam göndərməmişəm, nə pul ayırmamışam. Rəsmi surətdə. Bu mənim və kiminsə... İqtisadiyyat Nazirinin konkret açıqlamasıdır. İqtisadiyyat Nazirliyi deyir ki, bu məsələ ADEQ Azərbaycan İnkişaf Şirkətinə tapşırılıb. Maliyyə Nazirliyi də deyir ki... Dövlət tərəfindən də heç bir maliyyə ayrılmıyor. Maliyyə Nazirliyi də, Maliyyə Naziri də, Samir Şərifov məktub verdi və indiki nazirdə təkrar məktub almışıq, oradadır o məktub. O da yazır ki, bizdə belə bir məlumat yoxdur. Biz Ağşəhərə görə pul ayırmırıq. Ağşəhərin bərpası investorların hesabınadır.
Mən yadımdadır, indiki kimi bunu deyəcəyim. Heydər Əliyev mərkəzi tikilirdi. Onun yanında 2 binanı söktülər. Cənab prezident özü orada iştirak elədi. Həmin əhali köçürüldü düz yanlarındakı binalara. Bugün də həmin adamlar cənab prezidentə təşəkkür edir, minnətdarlıq edir. Cənab prezidentin əxlaqı budur. Onun əxlaqı. Bu, mən onu çatdırmaq istəyirəm ki, cənab prezident, xahiş edirəm, pullanmış, varlanmış adamların bir niyyəti var, hakimiyyət. Siz əhalidən qorxmayın, narahat olmayın, heç müxalifətdən də qorxmayın. Heç kimdən, siz ətrafınızdakı pullu məmurlardan, sizə qarşı əhalini qaldıran adamlardan qorxun. Mən bunu çatdırmaq istəyirəm. Başqa şey, mən öz haqqımı tələb eləmək üçün mənim elə ədalətli prezidentim var, mənim dövlətimin qanunları var. Gec, tez mən öz haqqımı alacağım. Məhkəmə o pulun mənbəyini araşdırmadı. Niyə? Bərdə rayon məhkəməsinin vətəndaşdan külli miqdarda rüşvət almaqda ittiham olunan hakimi Elsun Əhmədovun məhkəməsi başa çatdı. Hakimin. Gəncə Ağır Cinayətlər Məhkəməsində keçirilən sonuncu iclasda hökm oxunub. Hakimə hökm oxunub. Hakimi hökm oxunub. Hakim, mən öz-özümə fikirləşirəm ki, hakim, balam, bu məhkəmələr niyə bu qərarları çıxartmırlar? Niyə ədalətli olmurlar? Bunu oxuyandan sonra nəsə bir təəssürat yarandı da, hakim də tutular. Hakimi də həbs edirlər. Ədliyyə Nazirliyinin Təşkilat Nəzarət Baş İdarəsinin məsləhətçisi Elçin Məmmədov yazır ki, hakimlər müstəqildir, yalnız Azərbaycan Respublikanın konstitusiyasına və qanunlarına tabidir. Başa düşmürəm, konstitusiyada, qanunlarda yazılır ki, hakim rüşvət almalıdır. Bu günləri, mən sizə həqiqi deyirəm, inandığımıza and olsun, bütün bu vəzifəli şəxslər var ha. Onlar hakimlərin icazəsi olmadan bir dənə hərəkət eləməz, bir dənə qanunsuz hərəkət eləməz. Bunu mən cənab prezidentə çatdırmaq istəyirəm ki, bax, belə çətə sizin ətrafınızda var. Düzdür, təmiz deyirsiniz, ancaq bunları təmizləmədən nə sizə, nə bizə razıçılığı yoxdur. Razılaşma aktı veriblər məhkəməyə. Razılaşma aktında Rafiq Quliyev, Xətai rayon İcra Hakimiyyəti, hörmətli başçı, razılaşma aktını təsdiq edir. Nə razılaşma aktıdır? Burada bunun müavinləri və bütün vəzifəli şəxsləri 13 nəfər adam qol çəkir. Öz aralarında tərtib edir. 13 nəfər. 13 nəfər qol çəkir. Mən 13 nəfərə qarşı mənim burada qolum yoxdur. Bax, bunu qəbul edən hakim. Mənim hörmətli, dəyərli Ali Məhkəmənin sədri, mənim üçün çox dəyərlidir. İnam Kərimov, cənab İnam Kərimov. Sən bu hakimlərin, sizin bu hakimləriniz, bu sənədə nətər işə tikir? Bax, necə işə tikir? Bu hansı hüquqa sığışır? Hansı insanlığa sığışır? Mən İnam Kərimova, deməli, cənab sədrə, deməli, görüşmək üçün çoxlu təşəbbüsüm var, ərizələrim də var, qəbulda da olmuşam, o mənlə görüşdürmək istəmirlər. Deməli, İnam Kərimovla görüş mümkünsüz hala çevrilir. Mümkünsüz hala çevrilir. Deməli, prezidentin köməkçilərinin hamısını görüşmüşəm. Sonralara bir şey xahiş edirəm. Buyur. Buyur. Cənab prezidentdən, mənim əzizimdən. Bəlkə indi onu çatdırırlar, bu müxalifətçidir, bu nə? Mən heç bir partiyanın üzvü olmamışam, nə müxalifətdə olmamışam. Məni rəhmətli Heydər Əliyevlə mən görüşmüşəm. O mənə cəsur deyir demişəm. Onunla mən harada görüşmüşəm? Mən də işdən çıxartmışlar, onun sözünü dərhal da bərpa edərlər, haqsız yeri. Mən hər gün Heydər Əliyevin, rəhmətliyin, bir çıxışına qulaq asmasam, o günüm keçməz. Çünki o dahi bir insan idi. Onun hər sözünün içərisində kim nə deyir desin. Bu adam dahidir. Cənab prezident, mən həmişə sənə səs vermişəm. Mənim prezidentimsə, kim nə deyir desin. Mən bir dənə bir sülh, əmin-amanlıq, onu da şükür Allah yaradırsa. Bir də orta səviyyədə dolanışıq istəyirəm. Mənə heç sənə lazım deyil. Xahiş edirəm. Mənim hörmətli, əziz prezidentim, ətrafındakı sənə qarşı olan mənfi münasibət
Adamları ətrafından təmizlə. Həm sənin, həm bizim canımız qutarsın. Mən xahişim buydu. Belə dəyərli izləyicilər, peşəsindən vəzifəsindən asılmayaraq, kim ki dövlətinə konstitusiya zid hərəkət edirsə, təbii ki, cəzasını almalıdır. Zahid bəy, sizi dinlədik. Yəqin ki, kanallarımız vasitəsilə səsinizə səs verərlər.